Salam, bugünkü mövzu suda qurda yaşayanlar sinifi, suda qurda yaşayanların müxtəlifliyi və təbiətdə əhəmiyyəti. Bugünkü mövzu təlim nəticəsində siz suda qurda yaşayanların quruluşunu müəyyən edəcək, suda qurda yaşayanlar və balıqların həyat fəaliyyətini fərqləndirəcək, eyni zamanda ekoloji mühitin çirklənməsinin suda qurda yaşayanlara təsirini müəyyən edəcəksiniz. Suda quruda yaşayanlar sinifi xordallar tipinin kəlləllər, yəni onurğalılar yarım tipinə aiddir. Onlar quru onurğalıları hesab olunur. Lakin digər quru onurğalılarla, yəni sürünənlərlə, quşlarla, məməllərlə müqayisədə quruya daha zəif uyğunlaşıblar və su mühiti ilə sıx əlaqədardırlar. Gövdə bel qarın istiqamətdə yaslaşmışdır, baş bədənə sərhədsiz keçir, amma balıqlardan fərqli olaraq qurbağalar başlarını yuxarı və aşağı hərəkət elətdirə bilirlər. Başın ön hissəsində enli ağız yerləşir. Ağızdan kənarda, onun üst hissəsində bir cüt göz yerləşir. Gözlər üç cüt görmə qapaqları ilə mühafizə olunur. Onlar quruda yaşamağa uyğunlaşdıqlarına görə göz yaşı vəzilərinin ifraz etdiyi sekret göz almasını daima isladır. Gözlərin kənarında dəri ilə örtülmüş təbil pərdəsi yerləşir. Təbil pərdəsi havada olan səsləri tutmağa xidmət edir. Deməli, suda qurda yaşayanlarda eşitmə orqanı daxili və orta qulaqdan ibarətdir. Başın ön hissəsində bir cüt burun dəlikləri yerləşir. Qurbağa havada olan qoxunu mənimsəyə bilir, hiss edə bilir, suyun altında isə burun dəlikləri qapalı olur. Qurbağanın bədəninə iki cüt hərəkətli ətraflar birləşir. Ön ətraf nisbətən kiçikdir və dörd barmaqdan ibarətdir. Arxa ətraflar daha uzundur, cəlddir, link şəkillidir, beş barmaqlıdır və onların arasında üzmə pərdələri yerləşir. Qurbağalar quruda adətən sıçrayışla hərəkət edirlər. Belə hərəkətə səbəb onların arxa ətraflarının quruluşudur və o arxa ətraflarının yığılıb açılması hesabına önə doğru hərəkət edir və məsafə qət edirlər. Qurbağaların skeleti mürəkkəb quruluşa malikdir. Artıq onlarda iki dəfə olaraq oynaqlar və borulu sümüklər əmələ gəlmişdir. Qurbağanın skeleti kəllədən, gövdə və ətrafların sümüklərindən ibarətdir. Kəllədə kəllə sümüyü, üst və alt çənə sümükləri yerləşir. Qurbağanın gövdəsində əsas yeri onurğa təşkil edir. Onurğa bir neçə fəqərədən təşkil olunmuşdur. Bir boyun fəqərəsi, yeddi gövdə fəqərəsi, bir oma fəqərəsi və quyruq sümüyü. Ətrafların skeleti qurşaq və sərbəst skeletə ayrılır. Yuxarı ətrafın, yəni çiyin qurşağının sümükləri 7 ədəddir. Cüt kürək, cüt körpücük və cüt qarğa sümükləri eyni zamanda tək döş sümüyü də çiyin qurşağına aiddir. Yuxarı ətrafın sərbəst hissəsinə bazu, sayıd və ön pəncə sümükləri aiddir. Arxa ətrafın qurşaq hissəsinə cüt çanaq sümükləri, sərbəst hissəsinə bud, baldır və arxa pəncə sümükləri aiddir. Qurbağalar adətən hərəkətdə olan həşəratlarla, onurğasızlarla qidalanır. Buna səbəb onların hərəkətsiz əşyaları, canlıları pis görməsi, hərəkətə qarşı isə cəld reaksiya verməsidir. Enli ağızın içəri tərəfinə enli, uzun və yapışqanlı dil ön hissədən birləşir. Hərəkətdə olan həşəratları cəldliklə tutur, qidalanır. Qidalanan zaman qida ağızdan udlağa, qida borusuna, mədəyə, bağırsağa ötürülür. Həzimdə eyni zamanda həzim vəziləri qaraciyər və mədəaltı vəzi öt kisəsi iştirak edir. Həzm olunmayan qidalar bağırsağın genişlənmiş hissəsi kloaka adlanan hissədən kənarlaşdırılır. Kloakaya eyni zamanda ifrazat orqanlarının və cinsiyyat orqanlarının axarları açılır. Qurbağanın ifrazat sistemi bir cüt böyrəklərdən, sidik axarlarından, iki paylı sidik kisəsindən ibarətdir. Qurbağada tənəffüs orqanı ağciyərlər olsa da, eyni zamanda dəri də bu işdə iştirak edir. Qurbağanın tənəffüs orqanı olan ağciyəri zəif inkişaf etmişdir. Kisə şəkillidir. Dəri bu tənəffüsdə əsas rol oynayır. Quruda həm ağciyər, həm dəri ilə, suda isə dəri tənəffüsü hesabına tənəffüs edir. Sürfələri isə qasəmələrlə tənəffüs edir. Qan damar sistemi tipə xarakterik olaraq qapalı qan damar sistemidir. Ürək
3 kameraldır. 2 qulaqcıq, sol və sağ qulaqcıq və tək mədəcikdən ibarətdir. Ürəyin sol hissəsində sol qulaqcıqda arterial qan, sağ qulaqcıqda venoz qan, mədəcikdə isə qismən qarışıq qan olur. 2 qan dövranına malik canlılardır. Bunlarda acər meydana gəldiyinə görə kiçik qan dövranı da vardır. Böyük qan dövranı zamanı damarlar elə yerləşib ki, təmiz arterial qan beynə, qarışıq qan bütün bədən hüceyrələrinə qovulur. Bədən hüceyrələrində mübadilə gedir, arterial qan, qarışıq qan venoz qana çevrilir və ürəyə qovulan venoz qan buradan acərlərə təmizlənmək üçün ötürülür. Qurbağaların sinir sistemi balıqlarla müqayisədə daha da inkişaf etmişdir. Xüsusilə ön beyin balıqlarla müqayisədə daha yaxşı inkişaf etmiş, hərəkət koordinasiyasını təmin edən beyinci isə nisbətən zəif inkişaf etmişdir. Qurbağalarda eşitmə, görmə, dad bilmə, qoxu bilmə kimi duyğu orqanları vardır. Eyni zamanda onların sürfələri olan çömçə quyruqda yan xət orqanına da rast gəlinir. Qurbağalar quru canlıları, onurğaları hesab olunsalar da, həyatlarının müəyyən dövrü, yəni çoxalma və inkişaf dövrü mütləq su ilə əlaqədardır. Ayrı cinsiyyətli canlılardır. Adətən isti və rütubətli vaxtlarda dişilər kloaka dəliyindən suya 10 minə qədər kürü tökür. Erkəklər də kloaka dəliyindən həmin kürlərin üzərinə sperma mayası buraxır, mayalanma suda gedir, deməli mayalanma xaricidir. Mayalanmış kürlərdən bir müddətdən sonra onların sürfəsi olan çömçə quyruqlar yaranır. Qurbağanın çoxalması metamorfozla gedir, dolayı yolla çoxalır, deməli bildiyimiz kimi onlarda sürfə mərhələsinə rast gəlinir. Sürfə əvvəlcə dəri törəmələri olan xarici qəlsəmələrlə tənəffüs edir. Müəyyən müddətdən sonra onlarda daxili qəlsəmələr meydana gəlir və inkişaf etdikcə əvvəlcə arxa ətraflar, sonra ön ətraflar meydana gəlir. Qurbağalarda ağciyərlər yaranandan sonra onlar quruya çıxır və yetkin fərdə çevrilir. Deməli, onların inkişafı mütləq su ilə bağlıdır. Çömçə quyruq daha çox balığa bənzəyir. Həm axıcı bədən forması olması ilə, həm iki kameralı ürəyin, bir qan dövranının qəlsəmələrlə tənəffüs etməsinin və yan xət orqanının olmasına görə o balıqlara daha çox bənzəyir. Suda qurda yaşayanlar olduqca müxtəlif canlılardır. Adətən onlara isti və rütubətli yerlərdə daha çox rast gəlinir. Ona görə tropiklərdə onların növ müxtəlifliyi mülayim qurşaqla müqayisədə daha çoxdur. Suda qurda yaşayanlar sinifi quyruqsuzlar, quyruqlular və ayaqsızlar dəstələrinə bölünür. Quyruqsuzlar dəstəsi sinifin ən inkişaf etmiş nümayəndələri sayılır. Bura göl qurbağası, ağac qurbağası, quru qurbağası aiddir. Göl qurbağası daha çox su ilə əlaqədar yaşayır. Suda yaşayan balıq körpələrinə qidalandığına görə ziyan verici hesab olunur. Ağac qurbağasının ətraflarının önündə, xüsusilə barmaqların ön ucları sormaca çevrilib və ona görə o şaquli səthdə dayana bilir. Quru qurbağaları quruyla daha çox əlaqədardır. Ağciyərləri yaxşı inkişaf elədiyinə görə quruda daha çox qala bilirlər, xüsusilə gecə həyat tərzi keçirirlər. Quyruqlular dəstəsi sinifin ən qədim nümayəndələridir. Bura salamandırlar, tritonlar, proteylər aiddir. Salamandırlar dərisində olan əl-əlvan ləkələrə görə xəbərdar edici rəng sayılır və dəri zəhər vəzləri ilə zəngindir. Tritonların bədəninin bel hissəsində yazda xüsusi dəri törəmə yaranır. Yayda onlar quruya çıxır, gizlin həyat tərzi keçirir, quru havalarda daraqları olmur. Balkan proteyi mağaralarda dip hissədə yaşadığına görə gözlərə ehtiyac yoxdur və onlar ömrü boyu qəlsəmələrlə tənəffüs edir. Ətraflar eyni ölçüdədir. Ayaqsızlar dəstəsi daha çox torpaqda, torpağın 60 cm qədər dərinliyində yaşayır. Bu dəstəyə həlqəvi ayaqsız, seylon ayaqsızları aiddir. Suda qurda yaşayan canlılar təbiətdə və insan həyatında mühüm rol oynayır. Xüsusilə həşəratlarla, zərərvericilərlə qidalandığına görə kənd təsərrüfatına xeyir verir. Eyni zamanda suda qurda yaşayanlar özləri də digər canlıların qidasını təşkil edərək qida zəncirində əsas yer oynayır. Hal-hazırda dünyanın bəzi ölkələrində, məsələn, Fransada Sorbon Universitetinin qarşısında, Tokyoda, Sankt-Peterburqda qurbağaya heykəllər ucaldılıb. Bu, insanların onlara olan hörmət və minnətdarlıq hissi ilə əlaqədardır.
Çünki bəşəriyyət sağlam və xoşbəxt həyatına görə qurbağalara birbaşa borcludur. Ta qədimdən alimlər onların üzərində təcrübələr aparır. Dərmanları onların üzərində sınaqdan keçirir. Müasir dövrdə də tibb universitetinin tələbələri qurbağalar üzərində təcrübələr aparır. Bəzi ölkələr qurbağalardan qida kimi istifadə edir. Amma təəssüflər olsun ki, son dövrlərdə ekologiyanın çirklənməsi onların sayına təsir göstərir. Həm suyun, həm qurunun çirklənməsinə birbaşa qurbağalar, suda qurda yaşayanlar daha həssaslıqla cavab verir və buna görə də onların növ sayı durmadan azalır. Azərbaycanın qırmızı kitabına, quru qurbağası, sarımsaq ili qurbağa, Qafqaz xaçılcası, Karelin tritonu, adi triton kimi növlər daxil edilmişdir. Gəlin mövzu ilə bağlı bir tapşırığa baxaq. Uyğunluğu müəyyən edək. Yetkin fərdlərində qəlsəmə tənəffüsü olur. Yetkin fərdlərində qəlsəmə tənəffüsü olan daha çox balıqlara xas xüsusiyyətdir. Ürəkləri iki kameralıdır. Yetkin fərdlərində ürəkləri iki kameralı olan bu da balıqlardır. Dəriləri pulcuqlu və siliklidir. Bu da balıqların xüsusiyyətidir. Ürəkləri üç kameralıdır. Suda quruda yaşayanlar. Dəriləri çılpaq və seliklidir. Bu da suda qurda yaşayanlara aid xüsusiyyətlər hesab olunur. Beləliklə, uşaqlar, bugünkü dərsimiz bu qədər. Dərsi diqqətlə öyrənin, çalışmaları yerinə yetirin. Hələlik. Salam, əziz şagirdlər. Bugünkü dərsimizin mövzusu hidrogen, oksigen, su mövzularına aid məsələ həlli olacaqdır. Məsələ, hidrogen və oksigenin 640 ml qarışığı qapalı qabda yandırıldıqdan sonra 64 ml hidrogen artıq qalmışdır. İlkin qaz qarışığında neçə ml oksigen olmuşdur? Əvvəlcə reaksiyanı yazırıq. Başlanğıcda deməli 640 ml qaz qarışığı olmuşdur. Burada 640-dan 64-ü çıxdıqda 576 ml qaz qarışığı reaksiya daxil olmuşdur. Göründüyü kimi 2 həcm hidrogen, 1 həcm oksigen reaksiyaya girir. Yəni cəmi reaksiyada 3 həcm qaz iştirak edir. Ona görə də 576-nı 3-ə bölsək, biz bir həcmi tapmış oluruq. Deməli, oksigen 192 ml idi. 192 ml oksigen reaksiyaya daxil olmuşdur. Bunun 2 misli qədər də, yəni 192-ni 2-yə vursaq, 384 ml də hidrogen reaksiyaya daxil olmuşdur. Bizim məsələmizdə tələb olunur ki, neçə mililitr oksigen olmuşdur? Oksigen 192 mililitr olmuşdur. Əgər tələb olunsaydı ki, ilkin qaz qarışığında neçə mililitr hidrogen vardır, onda 384 mililitr hidrogen reaksiya daxil olur, 64 mililitrdə hidrogen artıq qalmışdır. Onda 384-ün üzərinə 64 gəlib, ilkin qaz qarışığında neçə mililitr hidrogen olduğunu hesablaya bilərik. Belə bir məsələnin həllinə baxaq. Qrafikə əsasən reaksiya üçün nə doğrudur? Burada çinkin atom kütləsi 65-dir. Çinkin sulfat turşusu ilə reaksiyası nəzərdə tutulur. Burada 6,5 qram çink götürülmüşdür. Əvvəlcə reaksiyanı yazırıq. Çink sulfat turşusu ilə reaksiya daxil olduqda alınır. Çink sulfat Bir də hidrogen qazı. Əmsala ehtiyac yoxdur, çünki bütün atomların sayı bərabərdir. Birinci şərt, 2 tam 24 litr hidrogen ayrılır. Əgər reaksiya 6,5 qram çink daxil olmuşdursa, biz hesablamalıyıq ki, 6,5 qram çink reaksiyaya girdikdə neçə litr hidrogen qazı əmələ gələ bilər. Çinkin atom kütləsi 65-dir. 65 qram reaksiya daxil olduqda 22,4 litr hidrogen alınır. Çünki burada bu 1 moldur. 6,5 qram reaksiya daxil olduqda isə
X beraber olacaktır 2 tam 24 litre. Yani bu bundan 10 defa küçüktürsə 22 onda 4 litreden de 10 defa küçük 2 tam 24 litre hidrogen alınır. Onda bizim birinci cevabımız, birinci şartımız ödənilir. Yani bu doğrudur. 0,10'da 2 mol sink sulfat əmələ gəlmişdir. Göründüyü kimi burada 1 mol sinkdən 1 mol sink sulfat alınır. Onda 6,5'dən 0,10'da 1 mol alınmalıdır. Ama burada yazılan 0,10'da 2 mol sink sulfat əmələ gəlmişdir. O, səhvdir. Və üçüncü əvəz etmə reaksiyasıdır. Bəli, burada sink hidrogeni əvəz edir. Sink sulfat və hidrogen qazı alınır. Bu, əvəz etmə reaksiyasıdır. Onda bu məsələ üçün bizim doğru cavabımız 1 və 3-cü bəndlər olacaqdır. İndi gəlin, belə bir məsələyə baxaq. 800 qram kalium xlorat mangan 4 oksid iştirakı ilə termiki parçalandıqda bərk kütlə 8% azalır. Reaksiyadan neçə litr oksigen alınır? Uşaqlar, bərk kütlə onda azalır ki, onu qızdırdıqda orada qaz maddə ayrılır. Ona görə də biz 800 qramın 8%-ni hesablayacağıq. Deməli, 800 qramın 8%-i bizə verir 64 qram. Burada deməli, azalan 64 qram qaz olur. Reaksiyanı yazsaq, kalium xlorat mangan 4 oksid katalizatorunun iştirakı ilə qızdırıldıqda parçalanır kalium xloridə, bir də oksigen qazına. Deməli, burada ayrılan qaz oksigen qazıdır. Onda oksigenin bilirsiniz ki, molekul kütləsi 32-dir. 32 qram oksigen 22 tam onda 4 litrdirsə, bəs 64 qram oksigen neçə litr olacaq? X bərabər olacaq. 44 tam onda 8 litr. Deməli, reaksiyadan 44 tam onda 8 litr oksigen alınır. Məsələ, 70 mol oksigen azonatordan keçirilmişdir. 40 mol oksigen çevrilməmişdir azona. X mol isə azon əmələ gəlmişdir. Bunu necə hesablayaq? 70 moldan çıxırıq 40 molu, deməli 30 mol oksigen qazı reaksiya daxil olmuşdur. 3 mol oksigenlə 2 mol azon alınır. Onda 3 mola 2 mol alınırsa, bəs 30 mol oksigen reaksiya daxil olmuşdursa, neçə mol azon alınacaq? X bərabər olur. 20 mol azon alınır. İndi belə bir məsələyə baxaq. 80 qram kalsiumun su ilə reaksiyasından 33,6 litr hidrogen qazı alınmışdır. Praktiki çıxımı faizlə hesablayın. Bunun üçün əvvəlcə reaksiyamızı yazırıq. Buradan alınır kalsiyum hidroksid. Bir də hidrogen qazı. Deməli, 80 qram kalsiyum verilir. Buradan 33,6 litr hidrogen alınmışdır. 33,6 litr, uşaqlar, bu praktiki çıxımdır. Praktiki çıxım. Biz əvvəlcə nəzəri çıxımı hesablamalıyıq ki, praktiki çıxımda nəzəri çıxıma görə neçə faiz təşkil olunduğunu hesablayaq. Kalsiumla 22,4 litr hidrogen alınır. Bəs 80 qramla nə qədər alınır? X bərabər olur 44 tam, onda 8 litrə. Bax, bu nəzəri çıxımdır. Nəzəri çıxım. İndi nəzəri çıxım həmişə 100% olur. Belə bir tənasüb qursaq, 44 tam, onda 8 litr 100%-dirsə, bəs onda 33,6 litrimiz neçə faiz olar? X bərabər olur 70%. 5%-ə.
İndi gəlin, belə bir məsələyə baxaq. 26 gram zinc xlorid turşusuna salınır, oradan hidrogen qazı çıxır. Və x gram dəmir də sülfat turşusuna salındıqda, oradan da çıxan hidrogenin həzmi bu qabdakı çıxan hidrogenin həzminə bərabər olur. Məsələnin şərtində belə deyir. Hər iki qabdan çıxan hidrogenin həzmi eynidirsə, dəmirin kütləsini hesablayın. Dəmirin kütləsini hesablamaq üçün birinci, buradan çıxan, yəni çinkin xlorid turşusu ilə qarşılıqlı təsirindən ayrılan hidrogenin həzmini bilmək lazımdır. Əvvəlcə çinkin xlorid turşusuna reaksiyasını yazıram. Bu zaman alınır çinkin xlorid, bir də hidrogen qazı. Burada 65 qram çinkdən 22,4 litr hidrogen alınır. Bəs 26 qram çinkdən neçə litr alınır? Burada x bərabər olur. 8,96 litrə. Deməli, bu qabda da ayrılan hidrogenin həzmi 8,96 litr olur. Onda buradakı reaksiyaya əsasən bu qədər həzm hidrogen çıxırsa neçə qram dəmir reaksiyaya girir, onu hesablayırıq. Dəmir sulfat turşusu ilə reaksiyaya girdikdə burada duru sulfat turşusu götürülmüşdür uşaqlar. Bu zaman dəmir 2 sulfat alınır, bir də hidrogen qazı alınır. 56 qram dəmir reaksiyaya girdikdə 22,4 litr hidrogen alınır. Bəs 8,96 litr hidrogen ayrılıbdırsa, neçə qram dəmir reaksiyaya girer? Buradan x-i hesablasa, x bərabər olur, 22,4 qram dəmir reaksiyaya daxil olur. İndi belə bir məsələyə baxaq. 2,3 qram natriumun 5 qram su ilə qarşılıqlı təsirindən alınan hidrogenlə neçə qram mis 2 oksidi reduksiya etmək olar? Natriumda atom kütləsi verilir, 23-ə bərabərdir. Mis 2 oksidin də nisbi molekul kütləsi 80-ə bərabərdir. Bunun üçün reaksiyamızı yazırıq. Natriumun su ilə reaksiyasından alınır natrium hidroksid, bir də hidrogen qazı. Burada 2,3 qram natrium verilmişdir. Və 5 qram su verilmişdir. Bizdən tələb olunur əvvəlcə hidrogenin kütləsini hesablayaq. Sonra həmin hidrogenə görə neçə qram mis 2 oksidi reduksiya etmək olar, onu hesablayacaq. Uşaqlar, əgər reaksiyaya daxil olan maddələrin ikisinin də kütləsi verilirsə və alınan maddələrin kütləsinin hesablanması tələb olunursa, bu zaman biz burada verilən kütlələrin maddə miqdarını hesablayırıq. Hansının maddə miqdarı kiçikdirsə, o tam reaksiyaya girir, ona görə hesablamanı aparırıq. Lakin maddə miqdarı çox olan tam reaksiya daxil olmur. Bununla hesablamanı aparsanız, onda səhv nəticə almış olacaqsınız. Birinci 2,3 qram natrium neçə mol eləyir? Bir bərabərdir. 2,3-ü bölürük natriumun atom kütləsinə. O eləyir 0,1 mol. 5 qram suyun neçə mol olduğunu hesablamaq üçün 5-i bölürük 18-ə. Bu da təqribən 0,28 mol verir. Deməli, burada natriumun maddə miqdarı daha kiçikdir, o tam reaksiyaya girəcəkdir. Ona görə biz hesablamanı natriumla apararıq. Natriumun atom kütləsi 23-dür. 2 vurulsun 23-ə. Burada 2 qram hidrogen alınır. Hidrogenin molekul kütləsi 2-dir. Bəs onda 2,3 qrama neçə qram alınacaqdır? Burada hidrogenin kütləsini hesablamaq üçün x bərabərdir. 2,3-ü vururuq 2-yə, bölürük 46-ya. Bu bizə verəcəkdir 0,1 qram. Deməli, 2,3 qram natrium reaksiyaya girdikdə 0,1 qram hidrogen qazı əmələ gəlir. İndi bu qədər
kütlə hidrogenlə neçə qram mis oksidi reduksiya etmək olar, onu hesablayacaq. İkinci, mis 2 oksidin hidrogenlə reaksiyasından alınır. Mis bir də su. Əvəz etmə reaksiyasıdır, hidrogen misi sıxışdırıb çıxarır. Mis 2 oksidin molekul kütləsi 80 qramdır. Deməli 80, buradakı hidrogen də 2, molekul kütləsi 2 qramdır. Deməli 80 qram mis 2 oksid, 2 qram hidrogenlə reaksiya daxil olursa, bəs 0,1 qram hidrogen neçə qram mis 2 oksidlə reaksiya daxil olacaqdır. Buradan x bərabər olur 4 qram. Deməli 0,1 qram hidrogenlə 4 qram mis 2 oksidi reduksiya etmək olar. Əziz şagirdlər, dərsimiz bu qədər. Ümidvaram ki, başa düşdünüz. Sağ olun, sağlıqla qalın. Hello dear friends, I'm very happy to see you in our new lesson. Today our lesson is Unit 8, Art and Creativity. Lesson 1, Music is Food for Our Souls. Lesson 2, Famous Musicians. And Lesson 3, Dance, Dance, Dance. Very enjoyable lesson. Let's begin. In the end of the lesson, you will be able to answer these questions. What can music give people? What famous musicians do you know? What brought them fame and recognition? What kind of dances do you know? Keywords, please read these keywords together with me and write them in your notebooks. Spiritual, relating to people's souls. Appeal, the quality of being interesting and attractive. To maintain, to make something continue at the same level, standard, to keep. Aesthetic, made in an artistic way. Mankind, all human beings thought about as a large group. To enrich, to improve or enhance the quality or value of something. Decade, a period of 10 years. Glorify, to make something seem better. Cabaret, entertainment, show, performance. Improvisation, the process of activity without pre-planning. Bandstand, a covered platform outdoors where musicians stand and play. Artistic, connected with art or artist. Gracefulness, elegance, delicateness. Braveness, courage, bravery, to differ from, to be unlike. Next task is to listen to the passage and answer the following questions. Let's read the questions, then we'll listen to the passage and write our answers. After your writing, we will check with my correct answers. Are you ready? Let's begin. First question. What is the passage mainly about? Different types of mugam, music schools in Azerbaijan, history of Azerbaijani music, classical music genres in the world, a genre of Azerbaijani classical music. Second, which is not mentioned? Mugam is a classical music. Mugam has a long history. There are three mugam schools. Next mugam festival is in Gabele. Rast and Shur are types of mugam. Third, choose the correct statement. Mugam is a mixture of rock and jazz. Mugam schools are famous in the world. International Mugam Festival is a jazz festival. Shusha, Karabakh and Baku are mugam schools' names. Mugam schools' performance started in the 20th century. Four, when did UNESCO declare Mugam one of the masterpieces of the oral and intangible heritage of humanity? Five, complete the sentence according to the passage. The Heydar Aliyev Foundation and organized International Mugam Festival in 2009. Let's listen to the passage. Be careful while listening the passage. And then answer questions 1 to 5. The Azerbaijani people have a very rich culture of music. Mugam,
is the main genre of Azerbaijani classical music. The birthplace of Mugam is Azerbaijan. In 2002, UNESCO declared Mugam one of the masterpieces of the oral and intangible heritage of humanity. The history of Azerbaijani Mugam dates back to the ancient periods. Three major schools of Mugam performance existed in the 20th century: Garaba Mugam School, Shusha Mugam School, and Baku Mugam School. Mugams like Rost, Shur, Bayati Shiraz, and so on are famous all over the world. The main theme of Mugam is usually love for the motherland, nature, and mystical love for God. The Haider Aliyev Foundation and the Azerbaijani Ministry of Culture and Tourism together decided to organize the International Mugam Festival. The first festival took place in 2009. The aim of the festival is to show Mugam to the world. Organizers invite a lot of musicians from different countries to join the festival. I hope you listen to the passage attentively. Now let's begin to check our answers. First question was, what is the passage mainly about? The correct answer is E, a genre of Azerbaijani classical music. Second, which is not mentioned? The correct answer is D, next Mugam festival is in Gabele. Third, choose the correct statement. The correct answer is D, Shusha, Garabagh and Baku are Mugam school names. Four, when did UNESCO declare Mugam one of the masterpieces of the oral and intangible heritage of humanity? In 2002. Five, complete the sentence according to the passage. The Haider Aliyev Foundation and organized International Mugam Festival in 2009. The correct answer is the Azerbaijani Minister of Culture and Tourism. So check your answers, then we'll pass to the next exercise. Our next exercise is about prepositions. Fill in the gaps with the correct prepositions onto about, with, without, of, for. Let's begin. Hi Aygül, what are you doing? I am listening to music. What kind of music do you like to listen to? I like folk music most of all. And what about you, Murat? But I like pop music. What other kinds of music do you know, Aygül? I know jazz, rock, opera. What is music for you? Can you imagine your life without music? I think no, music is food of our souls. Our mood may depend on music. I agree with you. Yes, music has a deep intellectual appeal and a strong ethical effect. It can create a special spiritual world for the listener. And I think to play a musical instrument is a great pleasure too. You are quite right, Aygül. Please check the correct answers. To, of, to, about, of, for, without, of, on, with, for. Next task is grammar focus. The article. We are going to speak about the definite article the. Where do we use it? We can use zero article with music, health, life, culture, while we are speaking about them in general way. I like music. Just in general way, I like music. But if we speak about definite, about exact music or health or life or culture, we put definite article there in front of them. The music that I listened yesterday is my favorite one, not general music. It is the music that I listened
to yesterday. And the article "the" is used with the names of musical instruments while we use them with the verb to play the piano, to play the tar, to play the guitar, to play the violin. I can play the piano. The verb to play is used with names of games. For example, to play tennis, to play chess, to play handball, to play football. We don't use any article in front of the names of games with the verb to play. I can also play tennis. Please write this grammar focus in your notebooks. Next task, read the passages and match them with the pictures. I think you know all of these people: Üzeyir Hacıbeyev, Reşit Behbudov, Alim Qasımov, Müslüm Magomayev, Patricia Kaas and Michael Jackson. Let's read the passages about them and find out which passage is for which famous person. Is a very successful French singer and actress. Stylistically, her music isn't classical, but it is closer to a mixture of pop music, cabaret and jazz. In 2002, she had her film debut. She represented France in the Eurovision Song Contest 2009 in Moscow. From reading, we can guess that it is a female, because she, actress, etc., these words mentioned in the passage. So there is one woman, Patricia Kaas. Yes, four is the correct answer. Is the great Azerbaijani singer. He sang our national songs in many countries and always glorified Azerbaijan. In 1965, he organized the first songs theater. He performed the role of Asker in the operetta Arşın Malalan. Yes, it is Reşit Behbudov. 3. Was the prominent composer of the 19th century. He brought Mugam on into opera and created the genre of Mugam opera in Leyli and Mecnun. He played a great role in making the art of Mugam famous in the world. It is Üzeyir Hacıbeyev. Is a great Mugam singer. He sings our Mugams in different countries and brings a lot of success to our culture. He was awarded the UNESCO Music Prize in 1999 for his Mugams. His music is characterized by his vocal improvisation. Alim Qasımov was an American musician, singer, songwriter, music producer and actor. He was the most successful entertainer of all times by Guinness World Records. His great music and dances, as well as dance techniques, are popular all over the world. His music and fashion have made him a global popular figure for over four decades. Michael Jackson. Remember, use capital letters to begin a sentence and for proper nouns, including the special names of people, days, months, holidays, cities, states, and countries. We should write all the proper names with the capital letter. Sample: Elmir, Vagif, Anar, Ali, Mandy, January, History, Azerbaijan, etc. We write these names with capital letters, as you see. Next is the reading passage. Read the passages and match them with the pictures. Flamenco is a style of entertainment with lively music and artistic dance. It is very popular in Spain. A man and a woman dance flamenco in genuine Spanish costumes. Picture 4 is correct. Everybody knows that dance has an important role in the everyday life of African people. They express their feelings of joy, happiness, sorrow, or grief in their dances. Some African dances are very dramatic, some are very energetic. The correct answer is 3. Next, dance has always played an important role in the life of Greeks. They perform dances for entertainment at weddings or harvest festivals. They think it is also good for health. There is a Greek saying, dancing is the wedding of movement to music.
The correct answer is 2. Azerbaijani people have folk, old melodies, attractive, lyrical, elegant dances such as Ayberbağ, Uzundere, Vağzalı, Ceyrani, etc. Azerbaijan national dances show the characteristic features of the Azerbaijani nation. The correct answer is the first picture. Now, I advise you to search and collect information about Azerbaijani national music and dances. In the end, I hope to see you in our next lesson. Keep healthy, please. Goodbye. Salam, əziz şagirdlər. Bizim bugünkü mövzumuz torpaqların mühafizəsi, Azərbaycan Respublikasının torpaq, bitki örtüyü və heyvanat aləmi olacaq. Qədim Roma imperatorlarından biri Karfageni zəbt etdikdən sonra oranı xarabalığa çevirmək məqsədi ilə torpaqlarına çoxlu duz səpməyə əmr edir. Bununla da torpaqlar öz məhsuldarlığını tamamilə itirir. Təbii ki, bu düşmənçilik məqsədi ilə edilmişdi. Torpaqların korlanması, yararsız hala salınması necə baş verir? Torpaqların yararsız hala düşməsinin qarşısını almaq üçün hansı tədbirləri görmək lazımdır? Biz bugünkü mövzumuzda bunu araşdırmalıyıq. Fəaliyyət tapşırığına diqqət edək. Fəaliyyət tapşırığındakı şəkillərdən görürük ki, burada təsvir olunan işlər həm torpaqların sıradan çıxarılmasına, həm də yaxşılaşdırılmasına xidmət edir. Məsələn, əgər yollar çəkilirsə birinci şəkildə, bu zaman torpaqlar yararsız hala düşür. Torpaqları suvarmaqla məhsuldarlığını artırırlar, bu torpaqların yaxşılaşmasına yönəldilib. Həmçinin torpaq şumlanır, torpaq qatı yararsız hala düşür bu zaman. Digər şəkildə isə şoran torpaqların təmizlənməsi prosesi gedir, bu da torpaqların yaxşılaşmasına yönəldilib. Torpağın korlanması iki səbəbdən ola bilər. Bu, həm təbii amillərlə, həm də antropogen amillərlə bağlıdır. Təbii amillərlə, yəni temperatur, su, külək torpağı yararsız hala sala bilər. Bu, necə baş verə bilər? Məsələn, su eroziyası zamanı, yəni suyun süxurları yuması zamanı torpaq qatı yuyula bilər. Temperatur süxurları aşındıran zaman torpaq qatı məhv ola bilər. Bunlar təbii amillərdir ki, torpağa təsir göstərir. Amma təbii amillərin təsiri nəticəsində torpaqların korlanması o qədər də ciddi fəlakət yaratmır. Yəni, bu zaman torpaq özü-özünü bərpa edə bilir. Amma antropogen fəaliyyət zamanı, yəni insan fəaliyyəti zamanı torpaq çox yararsız hala düşür. Bunların səbəbləri nə ola bilər? Kənd təsərrüfatı və sənaye. Kənd təsərrüfatı zamanı torpaq nəyə görə yararsız hala düşür? Əkinçilik zamanı torpaqdan düzgün istifadə edilməməsi, yəni torpaqlara həddindən artıq gübrələrin verilməsi, suvarma normasına əməl edilməməsi nəticəsində torpaqlar yararsız hala düşür. Bəs heyvandarlıq zamanı, məsələn, dağ yamaclarında malqaranın həddən artıq otarılması dağ yamaclarının çılpaqlaşmasına səbəb olur. Bununla da torpaq qatı korlanır, eroziyaya uğrayır, yəni dağılır, parçalanır. Həmçinin sənaye zamanı da torpaq yararsız hala düşür. Buna misal olaraq faydalı qazıntıların çıxarılmasını misal göstərə bilərik. Faydalı qazıntı çıxarılan zaman bura çirklənməyə məruz qalır. Həmin ərazidə çirklənmiş torpaqlardan ibarət təpələr əmələ gəlir. Biz bunları terikon təpələr adlandırırıq. Bu da ətraf mühit üçün çox da yaxşı nəticələrə gətirib çıxarmır. Amma torpaqlar korlanırsa, onu bərpa etmək də mümkündür. Amma torpaqları korlamadan öncə onun mühafizəsinə xüsusi diqqət yetirmək lazımdır. Dünyada yayılan torpaqlara nəzər salsaq,
biz görərik ki, ən çox əhalinin sıx məskunlaşdığı bölgələrdə torpaqlar daha çox çirklənməyə məruz qalıblar. Harada ki, əlverişsiz ərazilər və ya insanların seyrək məskunlaşdığı ərazilər varsa, burada torpaqların həddindən artıq korlanması müşahidə olunmur. Torpaqlar nə zaman yararsız hala düşür? Yararsız hala düşmək nədir? Yəni, torpaqdan istifadə etmək mümkün deyil. Binalar tikən zaman binalar tikilir, binalar tikilən zaman torpaq binanın altında qalır, bu zaman həmin torpaq yararsız hala düşür. Həmçinin zavodlar tikilən zaman, kanallar çəkilən zaman, su ambarları tikilən zaman torpaqlar yararsız hala düşürlər. Yəni, həmin ərazidə olan torpaqdan istifadə mümkünsüzdür. Faydalı qazıntıların çıxarılması zamanı torpaqlar çirklənməyə məruz qalır. Buna misal olaraq Abşeron yarımadasını misal göstərə bilərik. Abşeron yarımadasında neft və qaz ehtiyatlarının çıxarılması ilə bağlı torpaqlar gərginliyə məruz qalıb. Bu, ekoloji gərginlikdir. Amma rekultivasiya işləri aparmaqla bu torpaqları bərpa etmək mümkündür. Rekultivasiya faydalı qazıntıların çirklənməsi nəticəsində yaranan problemləri aradan qaldırmaq, onları bərpa etmək üsuludur. Şəkildə gördüyünüz kimi çirklənmə, ikinci şəkil isə onun bərpasıdır. Torpaqlar şoranlaşmaya məruz qalır. Şoranlaşma da torpağın çirklənməsi nəticəsində yaranan bir prosesdir. Yəni, torpaqlardan düzgün istifadə olunmadıqda duz qatı onun səthinə çıxır, şoran torpaqlar əmələ gəlir. Sonra bu şoran torpaqları yararlı hala gətirmək çox uzun bir proses tələb edir. Torpaqların məhsuldarlığının artırılması, onlara gübrələrin verilməsi, əvvəlki vəziyyətinə qaytarılması prosesi meliorasiya tədbirləri adlanır. Meliorasiya tədbirləri vasitəsilə torpaqların məhsuldarlığını artırmaq mümkündür. Bununla bizim ölkəmizdə, Azərbaycanda meliorasiya və su təsərrüfatı açıq səhmdar cəmiyyəti məşğul olur. Onlar müəyyən ərazilərdə torpaqların meliorasiyası vasitəsilə torpaqları yararlı hala salırlar. Meliorasiya tədbirləri əsasən boz torpaqlarda aparılır, çünki ən çox o torpaqlarda meliorasiya tədbirlərinə ehtiyac var. Meliorasiya tədbirləri necə aparılır? Gördüyünüz kimi şəkillərdə də kollektor drenajlardan istifadə edilərək, yəni xüsusi borularla şor sular təmizlənərək axıdılır. Şor sular axıdıldıqdan sonra torpaq yararlı hala düşür. Həmçinin dağ yamaclarında pilləli şəkildə terraslaşdırma işləri aparılır. Bu, ən çox əkinçilikdə istifadə olunur. Dağ yamaclarında pillələr salınır və həmin pillələrdə kənd təsərrüfatı inkişaf etdirilir. Buna misal olaraq, ən çox Cənub-Şərqi Asiyada çəltik plantasiyalarını misal göstərmək olar. Pillə sözü terras pillə deməkdir, ona görə terraslaşdırma adlanır. Tapşırıqlara diqqət edək, torpaqların mühafizəsinə və yararsız hala düşməsinə aid olan ifadələri qruplaşdırın. Torpaqların yararsız hala düşməsi və mühafizəsi. Mühafizəsi olacaq ağacların əkilməsi və şoranlıqların yuyulması. Bu, torpaqların mühafizəsinə aid olacaq. Yolların çəkilməsi, su ambarlarının tikilməsi, faydalı qazıntıların çıxarılması, yaşayış məntəqələrinin tikilməsi isə torpaqların yararsız hala düşməsinə aid olacaq. Verilən amillərin təsiri nəticəsində torpaqların məhsuldarlığının aşağı düşməsini necə səciyyələndirirsiniz? Təbii amillər torpaqlara necə təsir göstərir? Su, külək, temperaturdur təbii amillər məhsuldarlığı azaldır. Kənd təsərrüfatı necə təsir göstərir torpaqlara? Buna misal olaraq, gübrələrin düzgün verilməməsi, malqaranın həddən artıq otarılması, suvarmanın düzgün aparılmaması, bu da həmçinin məhsuldarlığı azaldır. Sənaye tullantıları ilə torpaq çirklənir, bu zaman da torpağın məhsuldarlığı azalır.
Nə öyrəndiniz? Tapşırığına diqqət edək. Torpaqların yaxşılaşdırılması ilə bağlı görülən tədbirlər meliorasiya adlanır. Faydalı qazıntıların çıxarılması zamanı yararsız hala düşmüş torpaqların bərpasıdır. Nə? Bəli, rekultivasiya. Dağ yamaclarının əkin məqsədi ilə pilləvari formaya salınması isə terraslaşdırma adlanır. Azərbaycanın xəritəsinə əsasən verilmiş ərazilərin hansı məqsədlə istifadə olunduğunu müəyyən etməliyik. Əkinçiliyin üstün olduğu ərazilər və heyvandarlığın üstün olduğu ərazilər. Əkinçiliyin üstün olduğu ərazilər əsasən düzən ərazilər olacaq. Ona görə də biz 2, 1 və 6 bunlar əkinçiliyin üstün olduğu ərazilərdir. Çünki ərazi düzəndir, Azərbaycanın bu ərazilərində əkinçilik daha çox inkişaf edib. 3, 4 və 5 isə dağlıq ərazilər olduğuna görə bunlar heyvandarlığın üstün olduğu ərazilər olacaq. Torpaqlardan istifadəyə hansı amillər təsir göstərir? Deməli, torpaqlardan istifadə etmək üçün əsas amillər iqlim və relyefdir. Çünki biz bu tapşırıqda da müşahidə etdik ki, düzənliklərdə əsasən əkinçilik, dağlarda isə heyvandarlıq inkişaf edib. Azərbaycanda torpaqların yayılması şaquli şəkildə dəyişir. Bu, nə ilə əlaqədədir? Şaquli torpaqların yayılması dağın ətəyindən zirvəsinə doğru torpaqların dəyişməsidir. Məsələn, 200 metrə qədər olan düzən ərazilərdə daha çox boz torpaq və onların tipləri yayılmışdır. Bu torpaqlar o qədər də məhsuldar deyil. Dağın ətəyindən zirvəsinə doğru getdikcə isə şabalıdı torpaqlar, dağ meşə torpaqları, dağ çəmən torpaqları bir-birinə əvəz edir. Sarı torpaqlar isə Lənkəran vilayətində rütubətli subtropik iqlimdə formalaşır. Biz torpaqlarda söyləmişdik ki, torpağın sarı və ya qırmızı olması onun ana suxurun tərkibindəki dəmir və alüminium birləşmələri ilə əlaqədardır. Şabalıdı torpaqlar, məhsuldar torpaqlardır. Əsasən 500-600 metrə qədər hündürlükləri əhatə edir. Çöllərdə yayılıb, burada ot bitkiləri üstünlük təşkil edir. Dağ meşə torpaqları isə orta dağlıqda 800 metrdən 2200 metrə qədər olan əraziləri əhatə edir. Nisbətən quraq ərazilərdə, yəni 800 metrdən 1500 metrə qədər olan hündürlükdə qəhvəyi meşə torpaqları, 1500 metrdən yüksək olan 2200 metrə qədər olan ərazilərdə isə qonur meşə torpaqları yayılıb, qonur torpaqlar qəhvəyi torpaqlara nisbətən daha rütubətli ərazilərdə formalaşırlar. Daha yüksək ərazilərdə isə dağ çəmən torpaqları üstünlük təşkil edir, dağ çəmən torpaqlarında isə çəmənliklər yayılmışdır. Daha ətraflı Azərbaycan ərazilərində yayılan torpaqları Azərbaycanın torpaq xəritəsindən də müşahidə edə bilərsiniz. Gördüyünüz kimi torpaq xəritəsi rənglərindən verilib və kənarda hansı rəngin hansı torpağı ifadə etdiyi göstərilmişdir. Azərbaycan Qafqazda bitki örtüyü ilə zəngin olan ərazilərdən biridir. Yəni, burada çoxlu bitki növləri mövcuddur. Bitkilər özləri endemik və relikt bitkilərə bölünürlər. Endemik bitkilər nədir? Yalnız eyni ərazidə olan bitkilərə endemik bitkilər deyilir. Yəni, Azərbaycanda Qarabağ dağ laləsi, Xəzər zəfəranı, Lənkəran zambağı yayılıbsa, bu Azərbaycandan başqa heç bir yerdə təsadüf edilmir. Relikt bitkilər isə 3-cü dövrün qalıq bitkiləridir. Bu bitkilərə misal olaraq dəmir ağac, eldar şamı, qara çöhrə, saqqız ağacı, azad ağacı misal göstərmək olar. Bunların yayıldığı əraziləri daha ətraflı şəkildə yuxarı siniflərdə öyrənəcəksiniz. Azərbaycan ərazisində bitki örtüyü də dağın ətəyindən zirvəsinə doğru dəyişir. Dağın ətəyindən zirvəsinə doğru bitki örtüyünün dəyişməsi
istilik və rütubətin dəyişməsi ilə əlaqədardır. 200 metrə qədər əsasən yarım səhralar, yarım səhralarda yovşan, kəngiz, gəvən kimi bitkilər, dağ çöllərində ot bitkiləri üstünlük təşkil edir, dağ meşələrində əsasən enli yarpaqlı ağaclar, palıd, vələs, fıstıq, dağ çəmənliklərində isə çəmənliklər üstünlük təşkil edir, daha yüksək ərazilərdə isə qayalıqlar, qarlı zirvələr isə bitki örtüyündən məhrumdur. Öyrəndiklərinizi tətbiq edin, tapşırığına diqqət edək. Dağ çəmən torpaqları üzərində hansı bitki örtüyü inkişaf edir? Topal otu, qırtıc və s. bitkiləri misal göstərmək olar. Dağ meşələrində palıd və ləs fıstıq, dağ çöllərində ağot, qatır quyruğu, taxıl bitkilər üstünü təşkil edir. Yarım səhralarda isə yovşan, kəngiz, dəvə tikanı misal göstərmək olar. Nə öyrəndiniz? Tapşırığına diqqət edək. Nadir və digər ərazilərdə rast gəlinməyən bitkilər endemik adlanır. Keçmiş dövrlərdən bugünə qədər qalan bitkilər isə relikt bitkilərdir. Öyrəndiklərinizi yoxlayın tapşırığında. Siz Azərbaycanın bitki örtüyü xəritəsindən istifadə etməklə tapşırığı yerinə yetirməlisiniz. Təklif edirəm ki, bu tapşırığı bitki örtüyü xəritəsindən istifadə etməklə evdə yerinə yetirəsiniz. Bugünlük dərsimiz bu qədər. Növbəti dərsdə görüşənə dək. Salam, əziz şagirdlər. Bugün biz ədədlərin cəmi və qalıqlı bölmə mövzularına baxacaq. Ədədlərin cəmi və qalıqlı bölmə mövzularında həm alqoritmik struktura, həm də Python proqramlaşdırma dilində proqram koduna baxacaq və tədqiq edəcəyik. Əvvəlcə, ədədlərin cəmi mövzusuna baxaq. Bunun üçün bir qədər ötən dərslərə təkrar nəzər salaq. Gördüyünüz kimi, burada bir proqram kodu yazılıb. A-ya bir ədəd mənimsənməsi üçün input funksiyası vasitəsilə dırnaq içində bir cümlə qeyd olunub, məsələn, bir ədədi daxil edin, istifadəçi ədəd daxil edəcək və o A dəyişəninə mənimsədiləcək. Həmçinin B dəyişəninə bir ədəd mənimsədiləcək və yazılıb print A üstə gəl B. Və proqram kodu icra olunduqda nəticə bu şəkildə olur. Yəni, 3 və 2 ədədləri daxil olunub, nəticə 3 və 2 ədədlərin ardıcıl yazılmış formasında qeyd olunur. Yəni, 32. Əslində, belə olmalı deyil. Biz riyazi qaydada hesablamaq istəyirik bunu və nəticə 5 olmalıdır. Nə üçün bu qaydada səhv baş verir? Bunu əvvəlki dərslərdən öyrənmişik artıq. Çünki burada input funksiyası argument kimi qeyd olunub ki, ədədi daxil edin və input funksiyasına bir nəsə daxil edəndə biz klaviaturadan daxil etməyimizi istəyir də, təbii ki. Nəsə daxil edəndə ədəd də daxil etsək, sətir tipli verilən də daxil etsək, input funksiyasına görə o sətir tipində tanınır. Tam ədəd tipində tanınmır. Biz onu tam ədəd tipinə çevirmək üçün hansı funksiyadan istifadə edirik? Int funksiyasından istifadə edirik. Və gördüyünüz kimi input funksiyasını özünü int funksiyasının arqumenti kimi istifadə elədik və proqram kodu icra olundu, nəticə 5 oldu. Bunu artıq keçmişik, bilirik. İlk 5 ədədin cəmini tapmaq üçün proqram koduna və alqoritmik struktura baxaq. Belə proqram üçün bizə hansı alqoritmik struktur lazımdır. Təbii ki, bizə dövr lazım olacaq. Çünki burada gördüyünüz kimi 1-dən 5-ə qədər ədədlərin cəmidir. Və tutaq ki, 1-dən 5-ə qədər yox, 1-dən 100-ə qədər, 1-dən n-ə qədər ədədlər olsa, biz nə edərik? Gəlin ona baxaq. Bilirik ki, bu blok skemlər sol tərəfdəki şərtli dövrün, sağ tərəfdəki sayğaclı dövrün strukturuna aiddir. Gördüyünüz kimi dövr şərt yerinə yetirildiyi müddət dövrün gövdəsi icra olunur. Yəni şərt yerini nə zaman ki yerinə yetirilir, dövrün gövdəsi o zaman icra olunur. Əks halda dövrdən çıxış baş verir. Sayğaclı dövrdə isə təkrarların sayı əvvəlcədən məlum olur. Yəni heç bir şərtdən asılı olmadan. Baxaq indiki halda hər iki deməli proqram kodunu 1-dən 5-ə qədər ədədləri ekranda çapa çıxartmaq üçün, daha doğrusu 1-dən 5-ə qədər ədədlərin cəmini ekranda çıxarmaq üçün həm şərtli dövrdən, həm sayğaclı dövrdən istifadə olunub. Fikir verin, şərtli dövrdə və sayğaclı dövrdə proqram kodu aşağı yuxarı eynidir. Yəni, biz şərtli dövrdə while-dan sayğac kimi istifadə etmişik. Bunun üçün bir ilkin qiymət götürmüşük, hansı ki, biz onun üzərinə cəmləyəcəyik ümumi deməli, qiyməti bir dəyişənə cəmləmək istəyirik. O dəyişəni həmişə cəmləmək prosesində ilkin qiyməti sıfır götürülür. Və
məsələn, biz summanın üzərinə əlavə etməyisi. Bu nəyə bənzəyir? Boş bir qabdır. Biz qabın içinə hər gün müəyyən qədər qəpiklər atırıq. Və axırda o qəpikləri hesablayırıq. Nə baş verir? Əvvəlcə sıfırdır da qabın içindəki deməli, qiymət. Biz tutaq ki, 20 qəpik qoyduq sonra, 20 qəpik, sabah 40 qəpik üstünə əlavə olunanda biz sıfırın üstünə yox, 20 qəpiyin üstünə 40 qəpik əlavə edəcəyik. Üçüncü gün biz artıq 60 qəpiyin üstünə əlavə edəcəyik. Bu qaydada ilkin qiymət təyin olunur sıfır və onun üzərinə hər dəfə əlavə olunan qiymət olur yekun qiyməti. Həmin tutaq ki, qab bir dəyişəndirsə, onun yekun qiyməti olur. Burada da summa bir dəyişəndir, onun ilkin qiyməti sıfırdır və hər dəfə üzərinə deməli, əlavə olunur, i-nin qiyməti əlavə olunur. Gördüyünüz kimi, i-nin qiyməti 1-dir, bu sayğac dəyişəni kimi qeyd olunub burada, while-dan sayğac kimi istifadə olunmaq üçün. Və hər dəfə i-nin üzərinə 1 əlavə olunur, ta ki, 5-dən kiçik bərabər olana qədər. Məsələn, 1 5-dən kiçik bərabərdirmi? Bəli, 0-ın üzərinə, deməli, i-nin qiyməti neçədir? 1. 1 əlavə edir, summanın qiyməti olur 1, i-nin qiyməti artıq olur 2. Daha sonra i-nin qiyməti 2-dir. Əlavə olunur 1-in üzərinə 2, 3 və summan qiyməti, yeni qiyməti olur 3. Və print summa bu dövrün gövdəsində deyil, bu sonda yerləşir deyə ən axırda bu summanın qiyməti ekranda çapa çıxarılır. Sayğaclı dövrdə isə gördüyünüz kimi i dəyişəninə ilkin qiymət ehtiyacı yoxdur, çünki range funksiyası vasitəsilə o ilkin qiyməti artıq 0 alır və 0-dan 5-ə qədər qiymətlər alır i. Əvvəl 0, sonra 1, sonra 2, sonra 3, sonra 4, sonra da 5. Bu qaydada proqram kodu icra olunur. Elə bil ki, 0-dan 5-ə qədər ədədlərin və yaxud da 1-dən 5-ə qədər ədədlərin cəmi ekranda əks olunur. Bizdə Mahirə proqram yazmaq lazımdır. O, internet mağazasından alış-veriş etmək istəyir. Və bunun üçün o, bir, müəyyən bir qiymətlər, ədədlər daxil edir. Məbləğ almaq istədiyi və ya aldığı malların qiymətlərini daxil edir proqrama. Nə vaxt ki, aldı, qutardı, son qiymət kimi 0 daxil edir və istəyir ki, 0 daxil edəndə əvvəl daxil etdiyi bütün məbləğlər cəmlənsin və ekranda çapa çıxarılsın ki, bu qədər məbləğ alış-veriş etdiniz. Daha sonra Mahir öz pulunu daxil edir və biz pulunu daxil edəndə müqayisə işi aparılır. Aldığı malların ümumi məbləği daxil olunan pulla eynidirmi və yaxud da daxil olunan məbləğin qədəri, miqdarı, belə deyək, neçə manat təşkil edirsə, o Mahirin daxil etdiyi puldan böyükdür və ya kiçikdir. Böyükdürsə, qeyd olunacaq ki, sizin bunları almağa vəsaitiniz çatmır. Kiçikdirsə, qeyd olunacaq ki, vəsaitiniz çatır bu qaydada. Gəlin bu proqram koduna baxaq. Malın qiymətini soruşacaq proqram kodu birinci növbədə bizdən. Malın qiymətini daxil edin, gördüyünüz kimi. Malın qiymətini o vaxta kimi daxil edirik ki, biz sıfır daxil edirik. Yəni, Mahir sıfır daxil edir. Sıfır daxil edən kimi daha malın qiyməti soruşulmur. Bütün qiymətlər cəmlənir. Gördünüz, ümumi məbləğ bu qədər. 2041. Və pul vəsaitini daxil edin qeyd olunur. Pul vəsaitini daxil edin 2000 və pul vəsaiti kifayət qədər deyil, 41. O deməkdir ki, 41 manat çatmır. Sonda 41 qeyd olunur. Proqram kodunu yazmaq üçün təşəbbüs göstərək. Deməli, proqram gördüyünüz kimi malın qiymətini soruşdu və s. Bunu necə daxil edək, necə baş verəcək bu proses? Sıfırı daxil edənə qədər ədədlərin daxil edilməsi dövrü təşkil olunacaq, bəli. Deməli, bugün biz həmçinin Python-da naməlum sayda ədədlərin cəmlənməsi üçün dövrlərinin istifadəsini tədqiq edəcəyik və tapşırıqların həllərinə nəzər salacaq. Baxaq, bu proqram kodunu yazmaq üçün bizə 4 ardıcıllıq və yaxud da 4 mərhələ lazımdır. Biz həmin 4 mərhələni nəzərdən keçirək. Birinci mərhələdə proqram bizdən istəməlidir ki, malın qiymətini daxil edin. İkinci mərhələdə daxil etdiyimiz malın qiyməti ümumi məbləğlə cəmlənməlidir. Üçüncü deməli, mərhələdə sıfır ədədi daxil edilənə qədər biz dövrü təkrar etməliyik, yəni sıfır ədədi daxil edilənə qədər bütün ədədlər cəmlənməlidir və dövr deməli, təşkil olunmalıdır. Orada hər dəfə bizdən soruşmalıdır ki, malın qiymətini daxil edin. Ta ki, sıfır qiyməti daxil edənə qədər. Dördüncü mərhələdə isə alınan məbləği pul vəsaiti ilə müqayisə edir.
ən son mərhələdə. Baxaq, birinci mərhələ, ikinci mərhələ bu qaydada icra olunur. Birinci mərhələdə gördüyünüz kimi malın qiymətini daxil edin. Input funksiyası vasitəsilə biz klaviaturadan daxil edirik. In funksiyası vasitəsilə tam ədədə çevrilir və cost adlı dəyişənə mənimsənilir. Sonra summanın qiyməti ilkin qiyməti 0-dır. Yəni baza qiyməti olaraq 0-dır. Və o 0-ın üzərində cəmləyir malın qiymətini. Artıq malın qiyməti 0 yox, oldu birinci daxil etdiyimiz ədəd. Daha sonra dövr təşkil etməliyik. Nə qədər ki cost dəyişənin qiyməti 0-dan fərqlidirsə, bizdən hər dəfə soruşsun malın qiymətini daxil edin və biz daxil edək malın qiymətini və cost dəyişənində mənimsənilsin. Dövrü də bu qaydada təşkil edirik. Bildiyiniz kimi bu bərabər deyil operatorudur. Cost qiymətin nə qədər ki sıfıra bərabər deyilsə bu dövr icra olunsun. İkinci mərhələni də artıq birinci mərhələ ilə ümumiləşdirib bu formada proqram kodunu yaza bilirik. Hər dəfə dövr təşkil olunur, bu hissədə malın qiymətini bizdən soruşur və sonda ümumi bəbləğ qeyd olunur. Və üçüncü mərhələ həmçinin, birinci, ikinci, üçüncü mərhələ. Bizdə qaldı dördüncü mərhələ. Dördüncü mərhələdə isə pul vəsaiti malın qiymət ümumi məbləği ilə müqayisə olunur. Daxil etdiyimiz pul vəsaiti. Fikir verin, pul vəsaitini daxil edin. DS dəyişəni qeyd olunub və bu dəyişənə pul vəsaitini daxil edin cümləsi vasitəsilə. Deməli, biz pul vəsaitini daxil edirik, yəni mahir daxil edir və input funksiyası vasitəsilə təbii ki, klaviaturadan daxil olunur və int funksiyası onu tam ədədə çevrilir, hər dəfə bunu qeyd edirik. Və DS dəyişəni, əgər sumadan böyük bərabərdirsə, yəni pul vəsaiti ümumi məbləğdən böyük bərabərdirsə, ekranda çapa çıxarılsın ki, pul vəsaiti kifayət qədərdir. Əks halda pul vəsaiti kifayət qədər deyil. Aha, bundan sonra nə baş verir? Vergül yazılır və summanın qiymətindən DS-in qiyməti çıxarılır. Çıxır. Niyə? Proqram kodunun icra nəticəsində gördüyümüz kimi, əgər pul vəsaiti kifayət etmişsə, axırda bir ədəd yazır. O ədəd nə idi? Çatmayan pulun miqdarı. Orada da çatmayan pul nə qədər olacaq? Ümumi məbləğdən çıxacağıq malların ümumi məbləğinin qiymətini. Əziz şagirdlər, biz ədədlərin cəmi mövzusunda danışdıq. Məhdud sayda və ya qeyri-məhdud sayda ədədləri cəmləmə prosesinin alqoritmini Python proqramlaşdırma dilində proqram kodunu tədqiq etdik. İndi isə gəlin qalıqlı bölmə mövzusuna baxaq. Bu hissədə proqram nə edir? Gəlin baxaq, ədəd daxilini 72, onluqlar 7, vahidlər 2, 29-da onluqlar 2, vahidlər 9. Bu qaydada qeyd olunur. Baxın, onluqlar 2, vahidlər 9. Baxaq. Biz ədədi daxil edirik, o nambə dəyişəninə mənimsədilir. İki rəqəmli bir ədəd daxil edirik. İki rəqəmli bir ədəd. Və nambə dəyişəninin qiyməti artıq iki rəqəmli ədəddir. Nə baş verir? Bizdə onluq və təklik mərtəbələrə ayrılır gördüyünüz kimi. Yəni, bu hansı ardıcıllıq şəklində baş verir. Des və ed dəyişənlərinin qiymətlərinin biri, demək ki, onluq mərtəbəsidir. Biri təklik mərtəbəsinin qiymətidir. Bunu hardan bildim? Baxdım ki, yazılıb ədəddə nambə, yəni bizim ədəddə, daxil etdiyimiz ədəddə. Onluqlar desin qiymətinə bərabərdir. Desin əslində qiyməti, o sağ hissəsi, onluğu hansısa qaydada hesablayır, onluq mərtəbəsini çıxarır. Vahidlər et. Təklik mərtəbəsini də bu dəyişənə mənimsədilir və təklik mərtəbəsi sağ hissədə hesablanır. Bunu hansı qaydada hesablaya bilər? Tutaq ki, bir iki rəqəmli ədədini götürək. 58. 58-i 10-a böldükdə tam hissə neçə olur? 5. Demək ki, iki rəqəmli ədədi 10-a böldükdə tam hissə bizim elə onluq mərtəbəmizdir. İki rəqəmli ədədi, məsələn 58-i 10-a böldükdə alınan qalıq nədir? Təbii ki, 8. 58-i 10-a böldükdə alınan qalıq 8-dir. Ona görə də 8 ikinci, yəni təklik mərtəbəsini göstərir. Yəni, ədədi 10-a böldükdə alınan qalıq, iki rəqəmli ədədi, məsələn, 10-a böldükdə alınan qalıq bizim təklik mərtəbəmizin göstəricisidir. Onluqlar bu hissədə qeyd olunub, vahidlər, təkliklər bu hissədə qeyd olunub. Bu hansı şəkildə qeyd olunub, baxaq. Deməli, biz dediyimiz kimi, ədədi 10-a böləndə tam hissəni çıxardırıqsa, bu əməliyyatdan istifadə olunur. Vahidi təkliyi çıxarırıqsa, bu faiz işarəsindən istifadə olunur. Baxaq. İki qat slash işarəsindən istifadə olunub, ədədin bir ədədin digər ədədə bölünməsindən tam hissəni çıxarmaq lazımdırsa,
bu işarədən istifadə olunacaq. Bir ədədi digər ədədə böldükdə bizə qalıq lazımdırsa bundan istifadə olunacaq. Gördüyünüz kimi burada riyaziyyatda istifadə olunmayan əməllər var. Riyaziyyatda istifadə olunmur. Amma proqramlaşdırma dilində bizə lazım olur. Məsələn, elə ədədi onluq, təklik, yüzlük, minlik mərtəbələrinə parçalamaq üçün bunlardan istifadə olunacaqdır. Python-da adi riyazi qaydalarda istifadə olunmayan operatorlar var, təbii ki, və tam ədədli bölmə və bölmənin qalığının hesablanması üçün bu operatorların işinə bir daha nəzər salaq. Gördüyünüz kimi, 7-nin 3-ə nisbəti tam ədədli bölmə şəklində 2 nəticəsini verir, çünki 7-ni 3-ə böləndə tam hissə 2 qalır. Qalıq neçə qalır bəs? Təbii ki, tam hissə 2 olur. Yəni, 7, 3, 2-yə vuranda 6 eləyir də. 7-dən də 6 çıxanda qalıq qalır 1. Baxaq cədvəlimizə bir neçə misala. 14-ün 2-yə bölünməsi. Bu, adi bölmədir, riyaziyyatdan bildiyimiz bölmə. Bu, cavabı neçə alınacaq? Bəli, 7 alınacaq. 26-nın 10-a bölünməsindən alınan tam hissə. Çünki burada tam hissənin operatoru qeyd olunub. Tam ədədli bölmə operatoru qeyd olunub. Təbii ki, 2 alınacaq. Nəticəmiz ki, 26-nın 10-a bölünməsindən alınan qalıq hissə bu operatora görə 6 qiymət alınacaq. 26-nın 7-yə bölünməsindən alınan tam hissənin 2-yə bölünməsindən alınan qalıq hissə. Əvvəlcə 26-nın 7-yə bölünməsindən alınan tam hissəyə baxaq. 26-nın 7-yə bölünməsindən alınan tam hissə 3-dür. 3-ün də 2-yə bölünməsindən alınan qalıq 1-dir. Nəticə 1 olacaq. 26-nın 10-a bölünməsindən alınan qalıq hissə 6-dır. 6-nın 5-ə bölünməsindən alınan tam hissə 1-dir. Gördüyünüz kimi biz cədvəli doğru doldurduq. Və bir tapşırığa baxaq. Deməli, mağazada, peçenya mağazasında bir aksiya təşkil olunub və aksiyada müştərilər peçenya qazanmalıdırlar. Amma hansı müştərilər peçenya qazanacaq? Yalnız cüt ədəd daxil edən müştərilər peçenya qazanacaqlar. Deməli, cüt ədəd daxil edən müştərilərin bizə aşkara çıxarılması üçün biz nə etməliyik? Cüt ədəd tək ədəddən nə ilə fərqlənir? Baxaq, cüt ədədlər 2, 4, 6 və s. Tək ədədlər 1, 3, 7 və s. Cüt ədədlər 2-yə bölündükdə qalıqda 0 alınır. Tək ədədlər 2-yə bölündükdə qalıqda 1 alınır. Bu qaydadan istifadə edərək biz proqram kodumuzu və yaxud alqoritmik strukturumuzu qura bilərik. Nə şəkildə? 2-yə qalıqsız bölünürlər, yəni qalıq 0-a bərabər olur. Cüt ədədlərin xarakteri xüsusiyyətidir. 2-yə bölündükdə qalıq 1 olur. Bu da tək ədədlərin xarakteri xüsusiyyətidir. Və blok skemimizi buna uyğun quraq. Ədədi daxil edin, daxil etdilər ədədi və yaxud da müştərilər biz ədəd daxil etdik. 2-yə qalıqsız bölünür, bəli. Peçenya qazandınız, yəni bu cüt ədəddir. Cüt ədəddir, xeyr, növbəti dəfə bəxtiniz gətirir. Növbəti dəfə cüt ədəd daxil olunsa əgər, burada bir dövr təşkil olunsa, təbii ki, peçenya qazandığınız cavabı ekranda əks olunacaq. Bunun proqram kodu hansı şəkildə olar? Baxaq, A dəyişəninə bir qiymət mənimsənilib və həmin qiymətin 2-yə bölünməsindən alınan qalıq 0-la müqayisə olunub. Əgər qalıq 0-a bərabərdirsə, yəni tam olaraq 2-yə bölünürsə, yazılır, peçenya qazandınız, əks halda təəssüf növbəti dəfə bəxtiniz gətirər. Bugünkü dərsdə biz n sayda ədədin cəminin tapılması və müqayisə olunmasını tədqiq etdik. Tam ədədli bölmə və qalıqlı bölmə riyazi əməliyyatlarını tədqiq etdik. Ədədlərin cüt tək olduğunun təyin edilməsinə nəzər saldıq və tapşırıqların nümunəsinə aid nümunəvi tapşırıqlara baxdıq. Sağ olun, əziz şagirdlər, gələn dərslərdə görüşənədək özünüzü qoruyun.